46 kızı zorladığı iddia edilen falcı barədə daha bir şok iddia. Sosyal şəbəkələrdə yazılan məlumatlar düzgündürmü? Həqiqətən mi Ramil Talıbov qadın alveri ilə məşğuldur? İnanılmaz açıqlamalar az sonra. 46 kızı zorladığı iddia olunan falçı barədə araşdırmaları sizə təqdim etdik. Hətta kızlar falçının kağız parçalarına ərəbcə yazdıqları yazılar da bizə təqdim etdi. Birazdan kağız parçasında yazılan yazıların tərcüməsini də sizə ilk dəfə olaraq biz təqdim edəcəyik. Onlar bildirdilər ki, hər biri ayrı-ayrılıqda bu yazılara görə falçıya 900 manata qədər pul ödəyiblər. Pul isə bank vasitəsilə Rusiya Federasiyasına yollayıblar. Bugün həmin məbləği göstərən qəbzi də onlar olmaz verilişinə təqdim etdilər. Xatırladaq ki, qızların daha bir iddiası var idi. Bu məsələni kim ictimailəşdirdi sualıma, qızların birinin anası Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalovanı günahlandırdı. Ötən gün xanım Zeynalovanın da açıqlamalarını sizə təqdim etmişdik. Mehriban xanım iddiaları rədd etmişdi. Bugün isə yazının dərc edildiyi mənbəyə üz tutdum. Saytın rəsmi nümayəndəsi suallarımızı cavablandırdı. Qaranlıq qalan məsələni üzə çıxartdı. Rəsmi nümayəndənin açıqlamasından dərhal sonra sizə falçı tərəfindən yazdığı iddia edilən kağız parçasındakı ərəbcə cümlələrin tərcüməsini də təqdim edəcəm. Bəli, hörmətli tamaşaçılarımız, araşdırmamız davam edir. Təbii ki, bu mövqeydən də yanaşmaq lazımdır. Qızlar ilk öncə hansı redaksiyaya gəlibsə, hansı sayta gəlibsə, bax biz hazırda həmin məkandayıq. Təbii ki, rəsmi nümayəndəsi də yanımızdadır. Xalidə xanım necəsiz? Teşekkürler. Şey, qaydasında da mı? Teşekkürler. Xalidə xanım, kızlar deyir ki, bizi məcbur elədi Mehriban xanım ki, gedin filan sayta, sizin redaksiya saytınıza gəliblər. Necədir? Yəni, nə baş verir? Özləri gəlib, yoxsa Mehriban xanım tutub əllərindən gətirib bura, nə baş verir? Deməli belə, aprelin 18-də kızlar bizim redaksiyamıza gəliblər, iki kız bizim redaksiyamıza gəliblər, şəxsən mənə müraciət ediblər və zorlandıqlarını iddia ediblər və məlumatın bütün təfərrüatları Yeni Müsavat qəzetində dərc olunubdur. Qızlar mənə müraciət etdikdə mən şəxsən özüm onları video çəkmişəm, dediklərini video çəkmişəm, çünki məhkəmə əsaslı bir iddiaları idi və təbii ki, siz özünüz de bilirsiniz ki, yazı aprelin 20-sində dərc olunub bizim Yeni Müsavat qəzetində və saytında. Qeyd edim ki, aprelin 18-də qızlar bizə müraciət etdikdən sonra biz hələ yazı dərc edilməmişdən əvvəl biz hüquq mühafizə orqanlarına bu haqda məlumat vermişik. Eyni zamanda Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban xanım Zeynalovaya da müraciət etmişik. Siz eləmişsiniz. Bəli, bəli, biz özümüz müraciət etmişik aprelin 18-də. Hələ yazı dərc olunmamışdır. Qızlar orada olsaydı, deyərdi ki, biz Mehriban xanımın yanındayız. Yox, onlar Mehriban xanımı ümumiyyətlə tanımırdılar. Biz onların nömrəsini, Mehriban xanımın nömrəsini vermişik, təşkilata müraciət etmişik. Niyə? Ona görə ki, biz həmən istəyirdik ki, bununla bağlı hüquq mühafizə orqanlarının məlumatı olsun. Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinə də istədik ki, nəyə görə müraciət etdik? Ona görə ki, birinci bu təşkilat həm an bilirik ki, hüquq mühafizə orqanlarına bu haqda məlumat verir və qızlar bildirdilər ki, onların valideynlərinin bu məsələdə xəbəri yoxdur və biz qızların zəruriyyət yaranarsa təhlükəsizliklə bağlı təşkilata müraciət edib sığınacaqda da qala biləcəklərini ehtimal etdik. Bu da fakt, yəni deməyimiz odur ki, deməli ilk öncə qızlar bu qəzetə, bu sayta müraciət edir və Xalidə xanımın köməkliyi ilə onlar Təmiz Dünya, Mehriban xanım Zeynalovanın belə deyə sığınacağına yollanır. Düz başa düşdüm. Doğrudur. Arzulamazdım onlar televiziyaya efirə çıxsınlar. No, yəni bu qızların özlərinin öz istəyi olur. Bəli, təşəkkür edirəm. Bax belə hörmətli tamaşaçılarımız, mən elə Xalidə xanımın yanından deyim ki, onlar el sözə bir qucaq mənə yazıda, kağızda, ərəbcə yazılmış bir kağız parçaları gətiriblər. Düzdür, yenə təkrar edirəm, o həmin adam falçı deyilən şəxs gəh dedi, falçıyam gəh dedi, görücüyam gəh dedi, heç biriyam, taksi şoförüyam, qarma qarışıq məlumatlar var, bu realdır. Biz o yazıları da oxutduracağıq. Düzdür, çox adam qorxur ona o yazılara yaxınlaşmaq, amma o yazıları da oxutduraq ki, yəqin ki, bu adamların adı orada keçəcək və bu da bir sübutdur. Oxutdurmağa çalışacağıq, təşəkkür edirəm. Siz... Bir sözüm olacaqdır. Biz jurnalistlərin də işi odur ki, məsələ ictimailəşdirsin, məsələ hüquq mühafizə orqanlarına çatsın və kimin nə suçu varsa öz cəzasına çatsın. Bəli, dediyim kimi, Xalidə xanımın da adı çəkildi, Mehriban xanımın da adı çəkildi, digər bir nəfər var, onun da adı çəkildi. Təşəkkür edirəm, minnətdaram. Bax, belə davam edirik, gözünüz olar olmaz da olsun.
Bəli, hörmətli tamaşaçılarımız, mən söz vermişdim ki, bax, bu belə deyək, kağız parçalarını oxutduracağıq. Görək burada nə yazılıb? Həmin Ramil Talıbov həqiqətən mi bura nəsə yazıb mı? Ərəb dilində yanında ağa var. Belə icazə verin, əlinizi sıxım. Necəsiz? Təşəkkür edirəm. Necəsiz? Qaydasındadırmı? Şükür, yaxşıyam, sağ olun. Bu adam gah deyir mən taksi sürücüsüyəm, gah deyir ki, mən falçıyam, seyidəm. Bu tipdə danışın. Həmin bu xanımlar da sübut üçün bizə bir neçə kağız parçası gətirib ki, bunu həmin adam yazıb. Mən indi istəyərəm ki, siz elə tamaşaçılarımızın qarşısında bu kağız parçasına yazılan yazılara bir baxasınız, bir tanış olasınız. Görək burada nə yazılır, mümkündür mü? Mümkündür, açıq, mən içində nə olduğunu bilmirəm. Yəni. Mən indi açacağım. Söhbət bu kağız parçalarından gedir. Bəli, hörmətli tamaşaçılarımız, ağamız tanış olur, arxasına da nəsə yazılıb. Görək, ad yazılıb mı orada? Yəni, kimisə adı, hansısa qızların adı və yaxud da ki, ümumiyyətlə, bax, bu nədir? Nə demək istəyirlər burada? Tanış oluruq. Daha bir başka bir şey var. Var, var. Daha bir kağız var. Kağızlara baxaq, sonra digər əşyalar da var burada, onu da. Deməli, hər iki kağız parçası Bismillahirrahmanirrahim ilə başlayır. Yəni, Allahın qüdrəti üzərinizdə olsun. Allah pakdır. Aya, günəşə və isimlərinə, cinlərə və s. başqa şeylərə ant verərək. Cinlərə də ant verərək? Bəli. Yəni, bir haqqıl əsmə, bir haqqıl cin də yazılıb. Cinlərdən kömək istəyir? Belə çıxır? Yəni, bunun nə istədiyini açığı biz də bilmirik. Sadəcə bilmirəm, bu kağız parçası hansı niyyətlə yazılıb. Üzr istəyirəm, burada yəni cinlərdən, digər qüvvələrdən kömək istəyir. Nə üçün kömək istəyirlər? Mən indi izahat verəcəm. Bu kağız parçasına görə danışmayaq. Ümumiyyətlə, biz işin gerçək yönünə bir təmas edək. Gördüyümüz ayətlərdən hissələr yazılıb Quran-ı Kərimdən. Bəzi isimlər, planlar verilib. Dua tipli bir şeylər var burada. Qızların adı var mı orada? Ad görmək mümkündür. Yox, adlar yoxdur. Burada adlar oxunmayacaq dərəcədə qarışıq yazılıb. Adlar oxunmur. Ümumiyyətlə, mən demək istərdim ki, istər əlimizdəki olan kağız parçaları olsun, istər digər ümumiyyətlə kağız parçaları olsun. Bu falçılığın, sehirbazlığın tarixdən günümüzə qədər gələn bəlalı bir tərəfi var. Hələ də kağız parçasına bizim etiqadımız olaraq, dinimizdən bir şeylər yazıldığı zaman insanlarımız inanmağa doğru gedirlər. Kim evindən belə bir kağız parçası və ya yastığın altından tapdığı zaman vahivələnir, deyir, görəsən nə baş verəcək. Yəni, bu kağız parçaları heç bir şeyi dəyişəcək deyil. Biz bir müsəlman olaraq həqiqi qorxumuz Allahdan olmalıdır. Hər şeyi də onun iradəsini, o böyük iradənin çərçivəsində əldə eləməliyik. Ona görə yanlış yola çıxan, bu cür insanlarımızı aldatmaq istəyən, onların haqqına girən, ciblərinə girən və yaxud başqa yönlərlə əxlaqlarını pozmağa çalışan o ümid tacirlərinə heç zaman fürsət verilməməli. Ümid tacirlərinə nə gözəldir? Heç bir zaman onlara şans verilməməlidir. Çünki cəhalət elə böyük bir quyudur ki, ora düşən insan imdad üçün fərqli qaplara əl atır. Yəni, yanlış qapları döyən insan da yanlış yoldan heç vaxtı doğru dəstək ala bilməyəcəkdir. Siz niyə ikinci kağıza o qədər diqqət yetirmədiniz? Hətta belə deyim də, üzr istəyirəm, qaçdınız sanki. Nə yazılıb orada? Konkret, çünki tamaşaçılar neçə gündə onu gözləyir. Bax, siz də elə danışdınız, həqiqətən mənim tüklərim biz-biz oldu. Nə baş verir orada? Sonra deyir, aleykum bi qudratillə, bu bi qudrat, bi izzətillə, Sübhanallah, bi haqqı şəms, vəl qamər, bi haqqı əsmə, vəl cin. Subuh, Quddus və sonra pozulmuş Cəbrail, Mikail və İsrafil. Burada mələklərin adı. Sonra filan İbni filan. Pozulmuş şeylər var burada, pozulubdur. Əl-Həbil və pozulmuş. Nəhayət Əs-Sə'a. Sə'a Quran-ı Kərimdə qiyamətin əlamətləri olaraq göstərilir. Yəni Allahın qüdrətinə, izzətinə, pak olan Allah, günəşə, aya, əsmasına, cinlərə, subbuq, quddus, Allahın isimləridir bunlar. Cəbraila, Mikaila və ant verərək bir şeylərə girişmək istəyir. Ad yazılıb mı orada? Fulan, İbni Fulan belə şeylər var. Bunlar əl-acəl, əl-acəl olar. Məsələn, tələsik, tələsik, nəsə sönüb, burada görünmür tamamilə nə edir. Bir qrupda insanlar, Allah qorusun, haqqın yoluna girib insanları çaşdırmağa, azdırmağa çalışırlar. Allaha və onun ahirətinə, aqibətinə inanan insan qarşısındakı insanı aldatmaz. Sevgili Peyğəmbərimiz bir hədisində buyurur ki, mən qaşşənə və ləysə minnə. Bizi aldadan bizdən deyil.
Müslüman Müslümanı aldatmaz. Böyle bir şey de var. Güya bunu üzerine gezdirmeliymiş. Bir de Eyfel Kulesi. Bunlar da insanın talihiyle oynayabilir mi? Estağfurullah. Cefeng düşünce, cefeng şuur, yanlış bir metod, üslupsuz bir hareket. Daim böyle saxta ve mənasız şeylerle insanları yüzleştirir. Ona göre açığı söyleyeyim ki, bizim insanlarımızın dini mariflenmesi ne kadar çok derin olarsa, bu kimi batil, bu kimi yolsuz, bu kimi basit şeylere insanlarımız inanmaz ve onun arkasında kimse de gitmez. Biz doğrudan da bizim televizyamız var, sizin sözünüzə qüvvət bu işte büyük rol oynayır. Siz özünüz, Seyid Cəmal da salamlayırıq buradan. Seyid Cəmal ve komandası bu işte doğrudan da büyük nailiyetlere imza atıblar desem belki düz olar. Siz de dəfələrlə verilişdə iştirak edirsiniz. Ona göre de bizim de məqsədimiz odur ki, gördünüz mü? Ağa geldi, danışdı ki, yəni boş şeylerdir. Tabii ki, mən Seyidimizin adını seçdiniz. Hakikaten mən də salamlayıram hörmətli Seyidimizi. Ve aynı zamanda Space Televiziyasına xüsusi təşəkkürümüz var ki, bu inan verişinler size gelmesinde büyük destek verdiler. Ölkəmizdə mariflənmə sahəsində ne kadar çok iş görürlərsə, din adamlarımız el birliğiyle bu cehalete karşı savaşsak, mücadele etsek, işin sonunda belə yaramaz insanların toruna az insanımız düşer. Ben size teşekkür ederim, çok sağ olun. Tamaşaçılarımız, bu neçə gündə biz çalışdıq, göstərək və araşdıraq. Gördüğünüz də nə qədər, bax bu cür, üzr istəyirəm verin ağa mənə, bu cür belə deyək də parçalara pul ödəyib, sonradan bəzi problemlər ortaya çıxan ailələri də gördük, danışdırdıq, çəkdik, təqdim elədik. Yəni ağa da təsdiqlədi ki, boş şeydir. Yəni Allahdan böyük qüvvə yoxdur. Bunu birbaşa hər kəs bilməlidir. Yəni hamımız bilirik əksinə. Kimi dindirsən o təbii ki Allah qorxusu var. Sadəcə belə şeylərdən uzaq duraq. Belə şeylərdən, bax bu cür kağız parçalarından uzaq duraq. Siz də fikirlərinizi, mövzularınızı, rəylərinizi şəxsən elə mənə Instagram ekranlarınızda görürsünüz. Instagram hesabıma həm yazın, həm də izləyin. Yazın ki xəbərdən xəbərim olsun. Hörmətli tamaşaçılarımız, verilişimiz yayımlanandan dərhal sonra elə Ramil Talıbov mənimlə əlaqə saxladı və bu gün də gəlib bura bir daha salamlayırıq. Elə birbaşa mövzuya keçək. İddiaları eşitdiniz. Evdə saxlamaq, döymək və sən onsuz da heç nəyi sübut edə bilməyəcəksən, güya siz demişsiniz. Nə dərəcədə düzgündür? Həqiqətən evdə saxlamışsınız? Xeyr, əslə o evdə qalmayıb. Mən üzr istəyirəm, o nə idi ki, heyvan yadda onu tutan bağlayamayıb. Sadəcə burada söhbət pul tələsdi, məndən pul istəyirlər, mən də o pulu verməcəm. Qəbzlər göstərib, qəbz təqdim edib. Rusiyaya göndərdiyini iddia edir. Göndərib mi həqiqətən pul? Xeyr, elə bir şey yoxdur. Gözəl Göyçək anası qayıdıb deyir ki, mən güya onu təqdir eləmişəm. Xeyr, deyir mən o kimdənsə kömək istəyir qızına. Onun anasına sual verən yoxdur ki, ay bala sənin ad günündə, qızının ad günündə sən hardaydın? Hara baxırdın? Anasıyla telefonla danışıb görüşdün? Xeyr, anasını vaxt şey mən görməmişəm. Elə gördüyüm də sizlə gördüyümdür. Mənə deyir çirkindir, düzdür? Verilişdə gördüyünüz? Bəli, sizin verilişdə gördüyümdür. O çirkin, hə, təbii ki mən onun kimi gözəl olmaram ki. Siz həqiqətən görcüsünüz? Xeyr, bunun görcə nə aliyyatı var? Mənə demişdiniz axı əvvəl ki, məndə falçılıq yoxdur. Elə bir şey yoxdur. Özə bizim də bununla mənim bağlılığım. Falçılığınız varmı? Mən falçılıq malçılıq baxmıram. Mən Rusiyadan gəlmişəm bu qıza görə. Siz mənimlə görüşəndə birinci gün nə demişdiniz? Sual verdi. Çünki hamı üstümə gəldi, mən bilmirdim nə danışaq. O zaman çaşıb demişdiniz? Xeyr, mən çaşmamışdım. Sadəcə olaraq. Burada hamı mənə bir qeyri-qeyri suallar verirlər. Özüm də belə çaşbaş qalıram. Özüm özümə şübhə edirəm ki, doğrudan mən bu bağlamışam. Falçılıqla bir bağlılığım yoxdur. Bir kağızda belə ərəb dilində yazılan yazılar vermişdi. O xətləri bir araşdırsana görə kimin xəttidir o? Siz yazmamısınız. Xeyr, əsla. Elə bir şey. Sizdə görcülük yoxdur. Xeyr, ona yoxdur, bəli. Yoxdur. Mən hətta deyəcəydim bir mənim də falıma bax. Yox, mən bu haqqızınsın fal deyirsən. Heç baxsam özümə elə bir dənə eləncik onların ağzını bağlayaram da. Yox, vafşi mən falçı deyiləm. Deyiriz 6-cı hissə, orada belə bir söhbət getdi. Düzdür, mən yaşımdan birinci dəfə də efir qabağına çıxıram. Mən özüm çaşbaş olmuşam. 2-3 nəfər belə iddia ilə çıxış elədi ki, qadın alverində sizi günahlandırdılar. Nə qadın alveri? O birincisi eləncəyə qadın demək olmaz. Bu bir, ikincisi ki, bu danışdığı ilə üst-üstə gəlmir. Yəni bu iddialar ki var, gəlin belə danışaq. Hamısı yalandır. Bu iddia qadın alveri, siz qadın alveri ilə məşğul olmuşsunuz? Estağfurullah, elə şey olmayıb. Mən nə qadın alveri? Olan hamısı deyir ki, qadındır. Qadındır, bə mən nə edeyim? Onun gələcəyi var, bizim gələcəyimiz yoxdur. Biz göydən gəlmişik, başqa planetdən gəlmişəm mən. Siz qızların heç birinə deməmisiniz ki, gəl səni Türkiyəyə göndərim, Rusiyaya göndərim. Mən Azərbaycanda nətər olur? Kim deyir onu? Kim çıxartdı bunları? Bunun axırına çıxacağım. Bezdim, inan ki bezdim. Allah haqqı bezdim. Aynen.
İstənilən halda xalqın gözü tərəzidir. Bu məsələ hüquqi tərəfdə inşallah belə deyək də haqqın yanında olacaq. Bəli. Haqlı kimdirsə, təbii ki, o qələbə qazanacaq. Və yazılan ki, o kağızlar ki, vardı biraz əvvəl ağa oxudu o məktubu, daha doğrusu o ərəb dilində yazılan yazıları. Qızlar bildirdi ki, Ramil Talıbov yazıb, həmin o cadu deyirlərdi el arasında. O duaları, amma Ramil Talıbov deyir ki, mən yazmamışam. Başqa adam yazım. Gerisi qalır hüquq mühafizə orqanlarının ixtiyarında. Haqq ədalət yerini tapanda mütləq biz də açıqlama verəcəyik tamaşaçılara. Olar olmaz izləməyi unutmayın. Fikirlərinizi, mövzularınızı elə indi ekranlarınızda gördüyünüz Instagram hesabımıza Amil Xəlil səhifəsinə yaza bilərsiniz. Həm yazın, həm də izləyin. Yazın ki, xəbərdən xəbərim olsun. Hələlik.